Yeni təmirdən çıxmış həyat yolu şadlıq sarayı, 30 cür soyuq qəlyanaltıları, 19 cür isti yeməkləri və yenilənmiş personalı ilə xidmətinizdədir. 50 nəfərdən 200 nəfərə kimi banket salımız, 200 nəfərdən 500 nəfərə kimi VIP zalımız gələn qonaqlarınızın ürəyincə olacaq. Populyar müğənnilərin dəvəti, şərq rəqsi, rəqqasə Fatimə və xüsusi olaraq Misirdən gətirilmiş Xüsənin ifası, bəy gəlin maşını. Şar və zər yağışı, ateş və şanlıq, şadlıq saray tərəfindən hədiyə olunacaq. Ünvan Bakıxanov qəsəbəsi, həyat yolu şadlıq sarayı.